Olay az. Oo, dostlarımız. Ay, tam bir interview daha var. Dostumuz Azad Şabanov. Maşallah dostlarım. Ümumiyyətlə, xoşbəxt insanın bir tərəfdən ki, məni sırf əsl musiqiçilər sevir, əsl ifaçılar sevir, dəyər verir. Mən bu barədə çox xoşbəxt insanım. Var, var, indi bir-bir gəlirlər, görürsünüz. Mən həmişə demişəm, təsəvvürünüzü gətirirsiniz, mən demişəm ki, 7-nin yarısı, 7 saat necədə onu işləyib. Hələ indi gəlirlər. Yox, bəzi də incimək o yoxdur burada təbii ki. Elə insanlar var ki, işlədilər. İşdən çıxıb gələcəklər, biraz gec gələcəklər falan. Elə insanlar var ki, mən dəvətimi yollamışam, amma bəziləri Azərbaycanda yoxdur. Bəziləri bütöv məclis idarə edirlər. İndi Ramazan ayı təzə bitib, ona görə işdə gücdədir. Bu incimirik. Ona görə də mən bugün biraz balaca belə deyərdim ad gün edirəm. Həm yubiley də deyil, həm də özümüz belə balaca bir ad gün. Amma gələn illərdə təbii ki, böyük bir ad gün edəcəm. Hələ ki düşünmürəm. Yox, hələ ki. Hələ ki proyektləri, mahnıları düşünürəm. Bax ya zaman gələndə siz hamıdan qabaq biləcəksiniz onsuz. Mahnı çox belə deyərdim, klip bizdə biraz estetik çəkilib, bu klipdə daha çox özüm. Tamaşaçı məni çoxdan da görmək, o biraz üzümü, gözümü biraz çox görsünlər məni. Görək, mən bilirsiniz, həmişə bir mahnı ifa edəndə onu tamaşaçının üzərinə bıraxıram. Zövqlər müxtəlifdir, kimisi xoşuna gələ biləcək, kimin səsə yox. Onun üçün də yenə də tamaşaçı deyəcək, necə idi? Yox, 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 qarqış eləyəm. Yox, çünki bizim artıq bundan əlavə yeni 3 mahnımız, ikisi artıq hazırdır, üçüncüsü hazırlanır. Ya ərəfələrində biri gələcək, sonra bu yaxınlarda yenə bir mahnı gələcək. Artıq biri hazırdır, amma yenə də mən biraz mızmızayım mahnılar barədə. O qədər üstündə işləyirəm, o qədər, yəni bilirsiniz, ilk öncədən tamaşaçı məni tanıyım ki, Samir Cavadzadə heç vaxt bu işini, necə loru dillədirsəm, yola vermir. Mən heç vaxt bunu etmərəm tamaşaçıya qarşı. Çünki mənim aranjımalarımda mütləq yaxşı musiqiçilər, gözəl musiqiçilər ifa etməlidir. Mən çox kompüterdən, səslərindən çox istifadə etmirəm. Canlı musiqiçilər olmalıdır o aranjımanlarda. Yəni, bunlar da hamısı vaxt tələb edir, bunlar hamısı... Və mən oturub onu dinləyirəm, yenə də kəsibi doğrayıram. Bu mümkün deyil. Mən hər şeyi kəsibi doğrayıram həmişə. Ona görə də tamaşaçının mənə verdiyi dəyəri, mən də onlara mütləq qarşılıqlı verməliyəm. Çünki onlar həmişə deyir ki, Samir az edir, saz edir, Samir nəyisə çalışır, kaliteli mi deyim, o cürünü keyfiyyətli çıxartsın. Mən də onun üçün də tamaşaçı üçün çalışıram. Bu az olsa, amma bundan sonra az olmayacaq, mahnılarımız çoxdur. Maşallah, bəstəkarlar, gözəl-gözəl mahnılar gözlə. Amma buradan da demək istəyirəm ki, əziz bəstəkarlar, lirik mahnılar çoxdur. Mənə təmplü mahnılar göndərin, əyləncəli mahnılar göndərin, hansı ki, tamaşaçının qulağında, beynində tez yaddaşda qalacaq, az sözlü, yanıb, gün oradan çıxdı, ay buradan vurdu, mən ağlarım, bunları istəmir. Duetlər, o da olacaq təbii ki, çünki bir müddət oxumurdum duetləri, amma bundan sonraki fikirlərimiz var mütləq duetlər olsun, çünki tamaşaçı duetləri sevir. Bizdə duetlər həqiqətən də sevilir. Hətta deyərdim ki, bizdə belə də çox deyil duetlər. Çünki duet oxumuşam. Dəyə haftada deyin ona və Samir Piriyev, Lalə xanım, mən dua mahnısı. Hətta hind mahnısıdır. Biz onu Azərbaycan dilində ifa eləmişdik. Amma hər kəs düşünür ki, Samir bəlkə egoistdir, pisdir, oxumaq istəmir. Bu belə deyil əsla. Avroviziyada hər il mövqeyi dəyişir. Mövqeyi dəyişir, tamaşaçının zövqü də dəyişə bilər, hər dəfə nəsə yenilik gözləyirlər. Bilirsiniz, Avroviziya müsabiqəsində bir az seçilməyi sevir tamaşaçı. Heç kəsə oxşamasın, nəsə belə qeyri-adi kostümlər olsun. Düzdür, olub ki, sadə kostümlarla da çıxış ediblər, çox gözəl yerlər tutublar, hətta birinci yer. Amma indi, baxın, fikir verirsiniz, son illərdə daha çox tamaşaçı frik maraqlıdır.
o zövqdə insanlar, biraz qeyri-adi, yəni bu Avropadır. Çox sağ olun hər şeyə görə, minnətdarım sizə, təşəkkür edirəm.